Ceyranların Qafqazda tarixən məskunlaşdıqları ərazilərə reintroduksiya proqramı üzrə Ceyranları Qoruyaq adlı növbəti ekoloji yay düşərgəsi keçirilir. Heydər Əliyev Fondunun vitse-prezidenti, Aidiyə İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın təşəbbüsü ilə start verilən layihə Göygöl, Gəncə, Samuxdan ümumilikdə 30 məktəbli qoşulub. Düşərgə şagirdlərin böyük marağına səbəb olub. Onları axtarırlar. Arxa fonda gedən səslərdən biri də budur. Layihəmizin ən əsas məqsədi isə ceyranların məskunlaşdığı ərazilərdə təhsil alan gənclərimizi maarifləndirmə işləri görməkdir. Onları, ceyranları necə qoruya bilərik, onları təbiətimizdə necə artıra bilərik. Bu barədə gənclərimizi maarifləndirmək ən əsas məqsədimizdir. Mənim zənnimcə ceyranlar Azərbaycan təbiətinin incisidir və biz onları qorumalıyıq. Və bu təlim də ona görə unikaldır ki, bizə burada onları necə qoruya bilərik, növbəti nəslə necə çatdıra bilərik, brakonyerdən necə qoruya bilərik, onun haqqında məlumat verirlər. Biz burada bir çox fərqli məlumatlar öyrənirik. Hal-hazırda Göygöl Milli Parkdayıq, quşlar haqqında, bitkilər haqqında məlumatlar öyrənirik. Burada öyrənirik məlumatlar sinif yoldaşlarımızla, məktəbdəki digər uşaqlarla paylaşmaq istəyirəm.